Alcatel 50-51'de ilkin ödenişsiz, faizsiz, komisyasız ayda cami 22 manata? Bəli. 2 sim kartlı, 2 kameralı, 5 düğüm ekranlı, önündə fışkası və 4G desteği olan model. Ayda cami 22 manata? Bəli, üstə gəlin hər nömrə 250 manat danışıq və... Sənədləşdirin. 1,5 GB internet. Alcatel Pop 4 50-51'de ayda 22 manata İrşad Electronics'in bütün mağazalarında. Tez get İrşad Electronics'e. Tez.